Xırdalan kəndi mərkəzdə məscidin yanında belə bir həyət evimiz çıxıb satışa. Kupçalıdır, köhnə tikili həyət evlərindəndir. Gəlib canlı da baxa bilərsiniz. Kürsülüdür həyət evimiz. Bax belə bir verandası da var. Həyətini də gördünüz, geniş belə torpaq sahəsi var. Ev, yəni dediyim kimi köhnə evlərdəndir. Yəni 60 santimdir elə otaqlar arası da görəsiniz indi gələndə, belə də videodan da görsənir. Girən kimi bir dənə geniş qonaq otağıdır və qonaq otağından 2 dənə yataq otağına girişlərimiz var. Qiymət 70 min manatdır. Sənəd də çıxarışdır. Yəni evin çıxarışı var, hörmətli izləyicilər. Gəlin baxın, yəni təmirə ehtiyacı da var, amma qiyməti superdir. Yol qırağındadır, mərkəzdədir. Bax divarlar enli olduğundan bax divarlar arasında bax belə bir şkaflar da var. 2 dənə də bax burada da aradadır. Ora pal-paltar yığılıb və burada da gördünüz banka balon. Belə bir mətbəxti var. Mətbəxdə çöldən də girişi var məhəllədən və burada sanitar qovşağıdır. Gəlin baxın, əlaqə nömrəsi profildədir. Kim alsa Allah xeyrin versin. Hər kəsin evi olsun. Hələlik bu qədər. Sağ olun.